pahalı həyat. Deyilənlərə inansaq, çayı dəmləyərək içmək ənənəsindən çıxaran və onu balaca torbacıqlara dolduran bir dəfəlik istifadə etməyi düşünən ilk adam tacir Thomas Sullivan'dır. O bu fikrini 1904-cü ildə təsadüfən gerçəkləşdirib. İnsanlar bu metoddan istifadə edib, kiçik miqdarda çayı ipək torbacıqlara dolduraraq daha rahat dəmlənməsinin fərqinə vardılar və bu üsul əvvəlcə New Yorkda, daha sonra isə bütün ölkədə geniş yayıldı. Deyəcəksiniz ki, bu söhbətin bahalı həyatla nə əlaqəsi ola bilər? Amma var. Çünki dinc oturmayıb, paket çayının belə ən bahalısını düzəldən insanları tapmışıq. 2005-ci ildə İngiltərənin çay şirkəti PG Tips öz 75 illiyinin qeyd edilməsi məqsədi ilə Britaniyanın Woodles zərgərlik firmasına dünyanın ən bahalı çay paketinin hazırlanmasını sifariş verdi. Çay paketi təmiz əl işidir. Üzərində 280 ədəd brilliant olan bu çay paketinin 17 min manat qiyməti var. Mövzunun ən ürəyi açan hissəsi odur ki, hərracdan gələn gəlir uşaq hospitalına iyanə olaraq verilib.